Əziz dostlar, hər birinizi xoş gördük. Bugünkü dərsimiz ekonometrikadan növbəti dərsimiz Estimators of Variance, Covariance and Correlation-dir. Bizdə ilk əvvəl əgər hansı bir məcmu haqqında qiymətləndirmə edərkən biz məcmunun parametrlərini nəzərə alırıq. Bizim məcmunun parametrləri hansıdır? Bizim bilmədiyimiz parametrlərdir. Onlar nədir? Variansdır, riyazi gözləmədir, hansı ki onları bilmirik. Estimators, qiymətləndirmələr isə bizim ondan götürdüyümüz seçmənin qiymətləndirmələridir və biz bu qiymətləndirmələr haqqında danışacağıq. Dərsə keçməmişdən qabaq hər birinizi kanalımıza abunə olmağa və zınqırıq düyməsini basmaqla yeni gələn videoları tez əldə etməyə dəvət edirəm. Kitabımız eyni ilə hər dəfki olduğu kimi Introduction to Econometrics, Daugherty-nin kitabıdır, 5th edition. Kimsə istəsə daha geniş məlumatlar əldə etmək, bu kitabı endirə bilər internetdən və bu kitab üzərində biliklərini biraz da genişləndirə bilər. Əziz dostlar, bugünkü mövzumuz bildiyiniz kimi, deməli, estimator, qiymətləndirmə. Ümumi, yəni məcmunun və məcmundan götürülən müəyyən bir seçmənin qiymətləndirilməsinə söhbət gedir. Seçmə qiymətləndirilməsi ilə məcmun qiymətləndirilməsi arasında fərq vardır. Əgər biz məcmun qiymətləndirmədə müəyyən bir, yəni böyük bir məcmundan söhbət gedirsə, məsələn, Azərbaycan əhalisi haqqında qiymətləndirmə söhbət gedirsə, burada ümumi əhali sayının, yəni ortalamasını, onun variansını hesablamaq üçün sadəcə biz kütləni n-ə bölürük, yəni sayı bölürük. Çünki hər bir sayın müəyyən bir informativ nəyi var orada? Müəyyən bir informativ xassəsi var orada. Məsələn, deyək ki, 1, 2, 3, 4 ədədini götürürsə, 1, 2, 3, 4 bizim üçün populationdirsə, yəni ümumi bir məcmudursa, bu məcmuda 1-in, 2-nin, 3-ün və 4-ün hər birinin ayrıca bir informativ xüsusiyyəti var və o orada çox vacibdir. Ona görə 1, 2, 3, 4 üst-üstə gəlib 4-ə böləndə, yəni onların sayına böləndə biz nə alırıq? Biz ümumi, yəni məcmu haqqında fikir formalaşır bizdə. Yəni bunun ortalaması 2.5-dir. Yəni riyazi gözləməsi 2.5-dir. Lakin sample-la population arasında fərq vardır. Population məsələdir ki, Azərbaycan əhalisi. Məsələn, burada mən indi sizə izah etməyə çalışacağam. Deyək ki, məsələn, 10 milyon Azərbaycan əhalisi məcmudan söhbət gedir. Biz bunun, yəni bu əhalinin, deyək ki, məsələn, yaşı ilə yaşla bağlı və ya ki, məsələn, onların orta boyu ilə bağlı. Yəni, biz onun riyazi gözləməsi nədir? Onun orta boyudur. O orta boy haqqında bizim məlumatımız yoxdur. Yəni, mu haqqında bizim məlumatımız yoxdur. Həmçinin onun variansı haqqında da bizim məlumatımız yoxdur. Amma bizim üçün vacib olan nədir? Biz bu variansı qiymətləndirməliyik. Biz bu variansa uyğun bir qiymət tapmalıyıq. Yəni, bu riyazi gözləməni elə bil ki, predikt eləməliyik, prognoz eləməliyik. Ümumiyyətlə, statistikanın xassəsi budur. Biz nə edirik burada? Biz burada deməli sample estimator, yəni oradan müəyyən bir necə deyərlər, bir müəyyən bir seçmə götürürük. Məsələn, deyək ki, 1000 nəfər Azərbaycan əhalisindən 1000 nəfər götürür və 1000 nəfər əhali üçün sample estimator, yəni belə deyək, riyazi belə deyək, gözləmə onun üçün hesablayırıq. Buradakı halda riyazi gözləmə hesablayır. Riyazi gözləmə hesablayarkən biz nə edirik? O götürdüyümüz o sample yoxdurmu? Hər birini ayrı-ayrılıqla üst-üstə gəlib nə edirik? Onların sayına bölürük. Məsələn, əgər 1000 nəfər götürmüşüksə, 1000 nəfərin orta deməli 1000 nəfərin boylarını üst-üstə gəlirik və onun sayına bölürük və biz nə alırıq biz? Biz özümüzün deməli seçmənin riyazi gözləməsini alırıq. Lakin varians üçün isə biraz məsələ fərqli. Varians üçün, yəni seçmənin variansı üçün riyazi gözləmə deməli varians hesablayarkən, yəni onun o seçmədən götürülmüş seçmədə 1000 nəfərin deməli variansı hesablayarkən burada deməli hər bir x-i hər bir yəni gözləmi, hər bir məsələn nəfəri, məsələn 1000 nəfər götürmüşüksə, hər bir nəfəri nə edir? Onun ortalamasından çıxırıq, onun kvadrata yüksəldirik, üst-üstə gəlib n-ə yox, n-1-ə bölürük. N-1-ə bölürük. İndi mən bu formulları izah edəndən sonra intuitiv qaydada bu niyə belə işləyir, onu sizə izah edəcəm. Gəlin biraz burada meyillik məsələsinə baxaq. Biz həmişə nə düşünürük? Biz düşünürük ki, bizim götürdüyümüz qiymət həmişə fərz edirik ki, meyilli qiymətdir. Bizim əsas istədiyimiz nədir? Biz meyilsiz qiymətə yaxınlaşaq. Ona görə meyilli, yəni bizim götürdüyümüz yəni qiymətin meyilli olmasından meyilsiz olmasına çıxandan sonra o
arada yaranan fərq yoxdur mu? O bizim elə bir ki problemli hissəmizdir. Baxın burada görürsünüz, meyillik qiyməti x orta üçün, yəni sample üçün meyillik qiyməti götürsəydə nə edirik? Onun ortalaması nəyə çıxırıq? Ümumi, yəni deməli 10 milyon nəfərin bilmədiyimiz, yəni fərz etdiyimiz və bilmədiyimiz nəyi götürürük? Riyazi gözləməsi çıxırıq. Ha, biz burada deyə bilərik ki, məsələn, biz bilmirik, amma təxmin edə bilərik müəyyən bir halda. Məsələn, deyək ki, aşağı-yuxarı fikirləşirik ki, insanların orta boyu müəyyən bir rəqəmə bərabərdir. Aşağı-yuxarı biz fikirləşirik ki, bizim həyatdan, bizim statistik biliklər formalaşır bizdə ki, insanların orta boyu nəyə bərabərdir? Normalda insan 20 ilə formalaşır, 18 ilə boy atır. Boy atandan sonra o boy stabil olaraq qalır. Deməli, daha çox boylu olanlar hansıları? Daha çox boyu olanlar, məsələn, 1.60-1.70-dən yuxarı olan boylardır. Sample üçün biz əgər variansı hesablayırsa və varians üçün bayaq dediyim kimi bizim meyilli qiymətimiz var, düzdürmü? Meyilli qiymətimiz. Yəni, variansın riyazi gözləməsinin nədən çıxırıq? Yəni, variansların riyazi gözləməsinin çıxırıq nədə? Ümumi, yəni, məcmunun variansından çıxırıq bunu. Biz bunu necə hesablayırıq və hər şeyi qiymətin yerinə qoyaraq hesablayırıq? Deməli, əgər biz varians üçün, yəni riyazi gözləmə hesablayırıqsa, deməli, burada nə olur bizdə? X çıxılsın, yəni bizdə varians nədir? X çıxılsın, x ortanın kvadratı. Adi bir, yəni riyaziyyatdan, yəni, orta məktəb riyaziyyatından bildiyimiz kimi biz nə deyirik orada? İki həddin fərqinin kvadratı nəyə bərabər olur? İki həddin fərqinin kvadratı bərabər, birinci həddin kvadratı çıxılsın, birinci həddə ikinci hədd hasilinin iki misli və üstə gəlsin ikinci həddin kvadratı. Sadə riyazi sadə riyazi hesablamaları edərək, hər bir şey qiymətləri yerinə qoyaraq, yəni bu düsturdakı qiymətləri yerinə qoyaraq, n bölünsün, n minus 1 yerinə qoyaraq, açıqlamada alınandan sonra biz gəlib yenə nəyə çıxırıq? Bizim biz istədiyimizə gəlib çıxırıq. İstədiyimizə necə? Biz arzuladığımıza gəlib çıxırıq. Biz fərz edirik ki, bizim götürdüyümüz seçmənin variansı nəyə bərabər olsun? Bizim seçmənin variansı məcmunun variansına bərabər olsun. Biz o yoldan, o səthdən yola çıxırıq. Növbəti izah edəcəyim şey, deməli, konkret bir yəni misal üzrə yox, sadəcə onu bir vizual olaraq göstərəcəm ki, niyə bizdə n-1-ə bölünür? Yəni, əsas məsələ budur. Niyə n-1-ə bölmə var? Niyə n-ə bölmürük variansda n-1-ə bölmürük? Əziz dostlar, lövhə üzərindən də izah etdiyim kimi, deməli, müəyyən bir parametrlər var. Bu parametrlər, deməli, population üçün, bizim bir nəsə bir, belə bir, bizim ümumi bir məcmumuz varsa, məsələn, əvvəlki misalda dediyim kimi 10 milyon Azərbaycan əhalisi varsa və biz bunun boylarını ölçürüksə, biz bunun boyları haqqında iki məlumatımız var, hansı ki onlar çox məlumatlar var, amma iki məlumat var, hansı ki biz onları bilmirik. Onlar hansılardır? Birinci riyazi gözləmədir, buna mu deyilir. İkincisi nədir? Sigmadır. Sigma nədir? Bu isə variansdır. Bunun haqqında məlumat yoxdur. Amma biz istəyirik ki, əldə etdiyimiz məlumatlarla, yəni buradan götürdüyümüz sample-la, yəni müəyyən bir sample götürəcəyik, balaca bir sample götürəcəyik. Bu sample-larla biz nəyə? Biz bunun haqqında bir fikir bildirək. Əlbəttə ki, məsələn, 1000 nəfər Azərbaycan əhalisindən götürüb onun haqqında fikir bildiririksə, bu bizim üçün yəni biraz qiymət meyilli ola bilər. Ona görə bir neçə qiymət götürürük, bir neçə sample götürürük və dəyərləndirmələr edirik. Yəni, mən bir neçə sample burada göstərirəm. Sample 1, sample dedik ki, bu 1-dir, bu sample 2-dir və s. bu sample n-dir. Yəni, n sayədə sample götürürük və nəyinirik? Biz bunların hamısını, yəni nəyin tapırıq? Riyazi gözləməsini tapırıq. Riyazi gözləmə nəyə bərabər olur? Bütün, yəni o sample-lara, nə qədər sample-lar götürmüşüksə, bu sample-ların nəyinə bərabərdir? Riyazi gözləməsinə bərabərdir. Yəni, 1000 nəfər götürmüşsə, onların boylarını ölçmüşüksə, bunun riyazi gözləməsi var. Əlbəttə ki, bu x orta 1-dir, sonra bu x orta 2-dir, x orta 2-dir və s. bu da x orta n-dir, düzdürmü? Ya bu n sayda deməli x ortaları götürüb onların ortalamasını tapırıq. Vizual olaraq bu necə görsənir? Gəlin bunu mən sizə göstərim. Deməli
Əgər bizdə Azərbaycan əhalisindən biz danışırıqsa və Azərbaycan əhalisi haqqında biz fikir bildiriksə, onlar orta boy haqqında fikir bildirirsə, deyək ki, məsələn, bu bir xətt üzə paylanıbsa, Azərbaycan əhalisinin orta boyları, yəni çoxdur, yəni nöqtələrlə götürsək və bunlar deyək ki, Azərbaycan əhalisinin orta boylarından söhbət gedir. Yəni mən hər birini deyək ki, 1000 nəfərlə götürsək, deyək ki, müəyyən bir diapazon üzərində paylanılır, düzdürmü? Məsələn, deyək ki, başlayır 0 tam onda 5 metr boydan tutmuş, deyək ki, məsələn 2 metr 20 santimetrə qədər olan boylara qədər metrlə ölçülüksə. Və hər bir hissə üçün deməli hamısını cəmləyib biz nəyin taparıq? Deyək ki, məsələn ortalaması var, bu boyun ortalaması var. Bu boyun ortalaması deyək ki, məsələn 1.75-dir. Məsələn belə bir boydur. Biz amma biz bunu bilmirik. Biz bunu qiymətləndirmə edirik. Nə edirik? Hər bir belə deyək, hər bir bir neçə nəfər seçmədən bir neçə nəfər götürürük, bir neçə nəfər götürürük, yəni 1000 nəfər götürürük, 2000 nəfər götürürük seçməklə və onu dəyərləndiririk. Deyək ki, məsələn, bu seçmələr götürmüşük 5 dənə, 5 nəfər götürmüşük, yəni 5000 nəfər götürmüşük. Bunun ortalaması hara gəlib? Gəlib bura düşəcək, düzdürmü? Təqribən belə bir rəqəmə düşəcək. Bu reallığı əks etdirirmi? Əlbəttə ki, xeyr, reallığı əks etmir, amma reallığa çox yaxındır. Əgər biz bir neçə dəfə belə ortalamalar götürsə, birini burada, biri burada düşsə, biri bura düşsə, biri bura düşsə, biri bura düşsə və s. Yəni bir neçə dəfə belə sample-lar götürsə, yəni bayaq dediyim kimi, bu ortalama gələcək çox yaxın bir, yəni rəqəmə düşəcək. Deməli, bizim üçün sample əgər dəqiqə bunu belə pozaq. Bizim üçün əgər sample üçün riyazi gözləməsini hesablayırıqsa, sample-ın riyazi gözləməsini hesablayırıqsa, bunun riyazi gözləməsi nəyə bərabərdir? Sample-ların riyazi gözləməsi bərabərdir. 1 bölünsün n, vurulsun, cəmləyirik. Bütün o x-lər yoxdurmu? X-lərin riyazi gözləmələrinin cəmlərini bölürük o həmin o saya. Biz bu bizə, məsələn, bizə meylsiz qiymət verir. Amma lövhədə də izah etdiyim kimi, variansda isə bu biraz fərqli olur. Deyək ki, məsələn, yenə də bir xətt olaraq göstərim və bunu keçməmişdən qabaq bir şey izah etmək istəyirəm. Deməli, bizim əgər deyək ki, population haqqında danışırıqsa və population haqqında məlumat veririksə, burada populationda hər bir rəqəm, müəyyən bir informasiya daşıyır. Ona görə populationın parametri olur, population qiymətləndirilməsi olmur. Məsələn, deyək ki, əgər biz 1, 2, 3 və 4 rəqəmlərindən ibarət bizim nə bir məcmumumuz var. Əgər biz bunun ortalamasını tapırıqsa, bunun ortalamasını necə tapırıq? Yəni, riyazi gözləməsini tapırıq. Yəni, hər birini üst-üstə gəlir. 1 üstə gəlsin 2, üstə gəlsin 3, üstə gəlsin 4. Yəni, bunları hamısını 4-də böləndə bizə nə verir? 2,5 verir. Deməli, bu rəqəmlərin riyazi gözləməsi bizə nə verir? 2,5 verir. Deməli, burada hər bir rəqəm özünün özlüyündə bir informativ xarakter daşıyır. Əgər biz buradakı 4-ü götürüb buradan silsək, gəlin bunu mən buradan silirəm, bura yazıram, deyək ki, yazmıram 4, yazıram məsələn 18. Nə baş verəcək? Artıq bu 2,5 olmayacaq. Burada tamamilə başqa bir rəqəm olacaq. 18, bu da 6, edir 24, bölsün 4, edir 6. Artıq riyazi gözləmə 6-ya döndü. Deməli, hər bir rəqəm informativ xarakter daşıdı. Varyans üçün isə, biz əgər varyansı hesablayırıqsa, deyək ki, məsələn, yenə də deyək ki, biz bu ölçünü götürürük, Azərbaycan əhalisini götürürük, deyək ki, məsələn, müəyyən bizim qiymətlərimiz var, müəyyən bir qiymətlərimiz var. Gəlin, o qiymətləri mən burada başqa bir rənglə rəngləyim, deyək ki, məsələn, müəyyən bir qiymətlərimiz var, burada, burada, burada və s. Müxtəlif qiymətlərdir, qiymətlər almışıq, ölçülər eləmişik, qiymətlər almışıq, müxtəlif qiymətlər almışıq. Bu n saydadır, yəni 10 milyon nəfərdən söhbət, ya 100 nəfərdən söhbət. Yəni bizim n-imiz nəyə bərabərdir? 100 nəfərdir, düzdürmü? 100 nəfərdən söhbət gedir. Amma biz qiymətləndirmə ediriksə, məsələn, biz buradan sample götürürük. Sample götürürük. Həmçində biz təqribən fərz edirik ki, bizim ortalamamız, yəni mu ortalamamız bu hissəyə düşür, düzdürmü? Biz population üçün riyazi gözləm population üçün əgər biz varyans hesablayanı necə hesablayacaq? Sigma bərabər olurdu. Sigma kvadratı bərabər olurdu nəyə? Deməli, bütün x-ləri çıxırdıq nədən? X ortadan
çarpıksa ortadan çıxırdı. Bunlar hamısını kvadrata yüksəldib nəyə bölürdük? N sayıya bölürdük. Bu ümumi deməli məcmunun riyazi gözləm variansıdır. Amma biz population üçün isə sample üçün isə deməli məcmundan götürdüyümüz o sample-dan söhbət gedir. Yəni o seçmək üçün isə yəni hesablayarkən S kvadratı bunun sample-ın variansıdır. Nəyə bərabər olurdu? İstərsəniz biz götürürük bütün x-ləri çıxırıq x ortadan kvadrata yüksəldib bölürdük n-1-ə. Fərz edək ki, biz bunu n-1-ə bölmürük, biz bunu bölürük n-ə. Onda nə baş verəcək? Gəlin belə bir şeyə baxaq. Onda nə baş verəcək? Deyək ki, məsələn, biz bu rəqəmi götürmüşük. Burada məsələn, bir bu rəqəmi götürmüşük. Məsələn, bir bu rəqəmi götürmüşük, bir də bunu götürmüşük. Təsadüfən bizə bu üç dənə rəqəm düşüb seçmək. Çünki biz seçməyi təsadüfi yolla əldə edirik. Götürdüyümüz bu rəqəmlərdə istərsiniz ortalama haradır? Ortalama bizdə yəni rəngi dəyişim başqa rəngdir. Ortalama gəlir düşür bizə və bu hissəyə. Deyək ki, məsələn, bu hissəyə düşür. Əlbəttə ki, bizim ortalama bu hissəyə düşdüyü də bizim variansımızı necə hesablayırıq? Hər bir variansı necə? Hər bir varians üçün deyək ki, buradan mən götürüm. Hər bir varians üçün tak, hər bir varians nə deyir? Hər birini çıxırıq nədən? Ortalamadan, yəni onun uzaqlığı. Buradan bura qədər olan hissə, buradan bura qədər olan hissə, buradan bura qədər olan hissə və hər birini nəyini? Kvadrata yüksəlir. Məsələn, burada x1-dirsə çıxılsın x1-dirsə çıxılsın x orta. Eyni də burada da x2-dirsə çıxılsın x orta və burada da nədir? x3-dirsə çıxılsın x orta. Hər bir nə edir? Kvadrata yüksəldir, cəmləyir. Bunu kvadrata yüksəldirik, bunu kvadrata yüksəldirik və bunu da kvadrata yüksəldirik. Yəni bunu burada düz yazmadım. Kvadrat çöldə olmalı. Kvadrat yüksəldirik və cəmləyirik. Biz nədir? Variansı alırıq. Çünki bizim aldığımız varians bura düşdü. Əgər biz bunu n-ə bölürüksə, n-ə bölürüksə, yəni bu cəmlənmədə n-ə bölürüksə, bizim variansımız gələcək, yəni hər yəni belə deyək, bu 3 rəqəm üçün variansın elə bir ki, paylanması, elə ki, məsələn, variansın belə bir rəqəm alacaq. Yəni və bu o yəni bunun yəni məcmunun variansına biraz uzağa düşəcək. Amma biz n-1-ə böldükdə isə daha böyük rəqəm alırıq. Daha böyük rəqəm bizim üçün daha qiymətləndirmə, daha da effektivləşdirəcək. Gəlin belə bir şey göstərim sizə. Bu nədən bağlıdır? Deyək ki, məsələn, bizim əgər variansımız varsa, variansımız varsa, bir dəqiqə bunu siləyək. Bizim əgər variansımız varsa, variansımız varsa, yəni population-ın variansı varsa, deyək ki, məsələn, bu hissədə düşür, məsələn, variansımız var bizim, population-ın yəni, sigması var bizim. Əgər biz bir neçə sample götürüb onların sigmalarını hesablayırıqsa, daha doğrusu varianslarını hesablayırsa, bir yəni çoxlu varianslar hesablayırıq və bu hissələrə düşürsə, bu hissələrə düşürsə, deyək ki, məsələn, belə bir yəni paylanma alınır. Nə baş verir? Bu variansların ortalaması hara düşür? Bu hissəyə düşür, düzdürmü? Bu hissəyə düşür. Amma biz əgər n-n-ə böldüyümüzə görə bu hissəyə düşür. Amma n-1-ə bölsək, bu biraz təqribən nə olacaq? Biraz daha da, varians daha da uzanacaq, açılacaq və nə edəcək? Population-ın variansını da öz əhatəsinə alacaq. Ona görə n-1-ə bölmə daha intuitiv xarakter daşıyır. Elə bir ki, biz variansı daha da penalizasiya edirik, yəni belə deyək də, onu daha da cəzalandırırıq. Cəzalandırıldıqdan sonra o variansın spread, yəni o paylanması biraz da genişlənir və o əsas o varians yoxdurmu? Yəni biz population variansına söhbət gedirsə, bu onun da özünün nəyini alır, əhatəsini alır. Burada da gördüyünüz kimi bizim variansımız varsa, variansı biz necə hesablayırıq? Hər bir x-in mu x-i çıxırıq, onun elə bir ki, hər bir x-dən riyazi gözləməni çıxarıq, kvadratı yüksəyib cəmləyirik. Həmin cəmlənmiş hissə nədir? Ortalamasını tapırıq. Nədir bu? Bizim variansımızdır bu. Seçmənin variansıdır. Estimator-da isə, yəni varians x-dir. Estimator-da isə n-1-ə bölür. Bunu n-ə böldüyüm, bölür. Amma bunu isə n-1-ə bölürük. Yəni bayaq da göstərdiyim kimi n-1-i nə üçün bölürük? Çünki biz istəyirik ki, bizim population-ın variansına rəqəmimiz daha da yaxınlaşsın. Yəni və ya onu öz əhatəsi altına alsın. Həmçinin də kovariansda da belədir. Həmçinin də deməli korrelyasiyada da belədir. N-1-ə bölürük bunları, hesablayırıq. Yəni yenə də dediklərimizi
izah etdiklərimizi hamısını bir sum up eləsək, yəni summarize eləsək, məqsəd burada nədir? Məqsəd burada, yəni deyirəm, bizdə məcmu var, bir məcmunun qiymətləri var, unknown qiymətlər var, biz onları bilmirik və biz o qiymətləri, o məcmunla bağlı fikir bildirmək üçün ondan müəyyən sample-lar götürürük, bir neçə, yəni 10, 100, 1000 indi sizin yəni imkanlarınız bağlıdır və onların varianslarını, kovarianslarını, yəni dispersiyalarını, korrelasiyalarını hesablayırıq. O korrelasiyaların ortalama korrelasiyasını tapırıq və ortalama korrelasiya bizə nə verir? Ortalama korrelasiya bizə mümkün o varians yoxdurmu? Yəni ümumi məcmunun variansı, məcmunun korrelasiyası, məcmunun parametrlərinə yaxın qiymət versin. Çünki növbəti dərslərimizdə bizdə orada confident interval məsələsi olacaq, hipotezlərin testləşdirilməsi məsələsi olacaq. Bu məsələ ona əlaqədar lazımdır. Belə əziz dostlar, bir videonun da sonuna gəldik. Təşəkkür edirəm izlədiyiniz üçün. Bizim kanalda qalın, bizim kanala abunə olun. Yeni videolarına qarşınıza çıxacağıq. Təşəkkür edirəm. Sağ olun.